Bugün Bakıdan Bodruma yola düşməli olan reysdə problem yaranıb. Səhər saat 9-da yola düşməli olan təyyarə saat 11 olmasına baxmayaraq gecikməyə davam edir. Hadisə vətəndaşların narazılığına səbəb olub. Məsələ ilə bağlı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən isə deyilir ki, Azərbaycan Hava Yolları aviaşirkətinin J2023 nömrəli Bakı-Bodrum reysinin uçuş saatı texniki səbəblərə görə gecikir. Sözü gedən reysin sərnişinləri Bodruma digər təyyarə ilə yola düşəcəklər. Gecikmiş reysin sərnişinləri aviaşirkətin qaydalarına uyğun olaraq içkilər və qidalanma daxil olmaqla bütün lazımi vasitələrlə təmin ediləcək.